Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza xoş gəldiniz. Sürətli kimya kursumuzun bu bölümündə sizlərlə birlikdə maddələr, maddələrin xassələri, təsnifatı, qarışıqlar və onların ayrılma üsullarını nəzərdən keçirəcəyik. Proqramımız bir qədər qısa, lakin dərinləşdirilmiş formadadır. Bu proqram sizə test tapşırıqlarının həlli zamanı böyük köməklik göstərəcək. Lakin bizim sürətli kimya kursumuzun nəzəri proqramlarına praktik tapşırıqlar daxil deyil. Praktik tapşırıqları həll etməyi öyrənmək üçün siz bizim məşğələ qruplarımıza qatıla bilərsiniz. Məşğələ qruplarımız Bakı, Sumqayıt və Quba şəhərlərində təşkil olunur. Başqa bölgələrdə də bizimlə əməkdaşlıq edən müəllimlər olsa, həmin bölgələrdə də qruplar təşkil oluna bilər. Hal-hazırda qruplarımız bu bölgələrdə mövcuddur. İlk öncə istərsəniz kimya ilə başlayaq, yəni kimya elminə verilmiş klassik bir təriflə başlamaq istəyirəm. Kimya maddələr, onların xassələri, çevrilmələri və bu çevrilmə zamanı müşahidə olunan əlamətləri öyrənən elmdir. Bəli, əslində kimya elminin nə olduğunu başa düşmək üçün ilk öncə biz maddənin, xassənin, çevrilmənin və əlamətin nə olduğunu aydınlaşdırmalıyıq. İstərsəniz bu anlayışların hər birini tək-tək izah edərək kimyanın nə demək olduğunu dərk edə bilərik. Lakin bundan öncə istərdim ki, bir kimyaçı kimyanı necə görür, yəni ətrafımızdakı hadisələri və faktları necə kimyəvi tərəflərinə baxır, bunun haqqında qısa bir məlumat verim. Bizim hər birimiz maddələrlə təmasda oluruq. Məsələn, ətrafımızdakı hər bir cisim tərkibcə maddədən ibarətdir. Onlar müxtəlif maddələrdən təşkil olunurlar, lakin biz fərdi şəxslər olaraq, yəni sıradan insanlar olaraq bunların dərinliklərinə varmırıq. Biz sadəcə onları cisim kimi qavramağa üstünlük veririk. Lakin kimyada isə belə deyil. Kimyada isə biz cisimlərin maddələrdən təşkil olunduğunu bilir və buna görə davranmağa çalışırıq. Burada bir məsələ də vardır ki, cisim və maddə anlayışları ilə indi biz az sonra tanış olacağıq. Lakin maddə anlayışının yanlış anlaşıldığı məqamlar var. Məsələn, elə düşünürlər ki, bəzi şəxslər maddələr yalnız kimya laboratoriyalarında və ya apteklərdə və ya baytarlıq dükanlarında olur. Əslində isə maddə anlayışı çox genişdir. İndi biz maddə anlayışı ilə istərsəniz başlayaq. Və bu gördüyünüz cisim və maddə anlayışlardır. Əslində ətrafımızdakı cisimlər nədən ibarətdirsə buna maddə deyilir. Həqiqətən də maddənin tərifi bu şəkildə verilir. Burada gördüyünüz kimi biz bir siqaret, yəni papiros təsvir etmişik. Papiros özü bir cisimdir, lakin papiros bir cisim olaraq müxtəlif maddələrdən ibarətdir. Bu maddələrin hər birini burada kənarda görürsünüz. Onda deməli biz belə nəticəyə gələ bilərik ki, bizim siqaret adlandırdığımız cisim müxtəlif maddələrdən ibarətdir. Yəni həmin maddələr birlikdə bizim siqareti, yəni cismi təşkil edirlər. Maddələr cisim formasında olurlar, yəni bu şəkildə bizim ətrafımızda. Lakin bəzən biz onları sınaq şüşələrinin içərisində, toz halında və başqa formalarda da görə bilirik. Nə halda görünməyindən asılı olmayaraq, onlar hamısı bizim maddələrimizdir və cisimlər həmin maddələrdən təşkil olunur. Burada maraqlı bir məqam ondan ibarətdir ki, eyni maddədən müxtəlif cisimlər təşkil etmək olar, yəni hazırlamaq olar. Məsələn, siz qaşığı taxtadan, dəmirdən və plastik kütlələrdən hazırlaya bilərsiniz. Bu da bizim eyni maddənin müxtəlif cisimləri əmələ gətirməsinə bir misaldır. Və ya siz eyni bir maddədən, yəni eyni bir materialdan müxtəlif cisimlər hazırlaya bilərsiniz. Məsələn, şüşə bizim materialdır. Biz şüşədən pəncərə şüşəsi də hazırlaya bilərik, stəkan da hazırlaya bilərik və ya kolbalar da hazırlaya bilərik. Burada da biz görürük ki, eyni bir maddədən müxtəlif cisimlər necə hazırlana bilir. İstərsəniz növbəti slaydımızla davam edək və bu maddə adlandırdığımız məfhumu bir təsnif eləyək. Maddələr çoxdur, yəni ətrafımızdakı cisimlər az öncə qeyd etdiyimiz kimi maddələrdən ibarətdir. Bəs yaxşı, maddələri təsnif etmək mümkündürmü? Yəni bir kimyaçı olaraq, biz artıq kimyaçı olaraq yetişirik burada, bu maddələri necə təsnif edə bilərik? Gördüyünüz kimi ilk öncə biz maddənin saf mı, yoxsa qarışıq mı olduğunu aydınlaşdırmalıyıq. Saf maddə nə deməkdir? Yəni bunu belə başa düşmək, belə başa düşməyinizi istəyirəm. Təsəvvür edin ki, siz
M&M's deyilən o balaca konfetlərdən sizdə var və onlar rəngarəng olur. Təsəvvür edin ki, əgər sizin götürdüyünüz bir qab konfetin hamısı sarı və ya göy konfetlərdən ibarətdirsə, siz ona saf şəkildə baxa bilərsiniz. Yox, əgər onun tərkibində müxtəlif rəngli konfetlər varsa, bu zaman o olur qarışıq. Bizim kimyada isə həmin konfetləri əvəz edir molekullar. Yəni, əgər bir qabın içərisində bütün molekullar, yəni burada təbii ki, bütün ideal hal üçün deyirik, yəni əksər molekullar, molekulların lap çox hissəsi, belə deyək, eyni bir maddəyə məxsusdursa, biz orada saf maddədən danışırıq. Yox, əgər onun içərisində bir neçə maddənin molekulu varsa, o zaman da biz qarışıqdan danışırıq. Burada təbii ki, istisnalar var. Elə maddələr var ki, onlar molekuldan yox, atomlardan təşkil olunub, amma ümumi analogiya eynidir. İstərsəniz, saf maddələrin təsnif olunması ilə davam edək. Saf maddələr özləri də bəsit və mürəkkəb olur. Bəsit və mürəkkəb maddələri necə fərqləndirək? Bunu başa düşmək üçün qeyd eləməliyik ki, molekullar var və molekullar da atomlardan ibarətdir. Bunun haqqında növbəti slaydlarda məlumat verəcəyik. Bu zaman biz deyirik ki, əgər maddə eyni atomlardan ibarətdirsə, yəni maddənin hər bir molekulu eyni bir atomdan ibarətdirsə, bu olur bəsit maddə. Yox, əgər maddənin molekulları müxtəlif atomların birləşməsindən əmələ gəlibsə, bu olur mürəkkəb maddə. Bunu başa düşmək üçün, misal üçün, biz əgər H2, O2, N2 kimi maddələrə baxırıqsa, bunlar bəsit maddələrdir. Yaxud H2O, gördüyünüz kimi mən həm hidrogen, həm oksigeni bir molekul içərisində dedim. Ya da ki, H2SO4, yəni hidrogen, kükürd və oksigeni bir molekul içərisində dedim. Belə olduğu zaman isə bu maddələr adlandırılır mürəkkəb maddələr. Narahat olmayın, detallar haqqında növbəti slaydlarda məlumat veriləcək. Bu sadəcə ilkin anlayışlardır. Bəsit maddələrimizi isə bölürük iki yerə, yəni metallar və qeyri-metallar olaraq təsnif edirik. Burada düzdür, yəni metal və qeyri-metal təsnifatında nəcib qazlar bir qədər kənarda qalır. Lakin biz bunu istisna kimi qəbul etməyə bilərik. Yəni hal-hazırda, sadə halda bu təsnifat beyində oturması baxımından normaldır. Siz bəsit maddələri metallar və qeyri-metalları ayırıb bu şəkildə yadınıza saxlaya bilərsiniz. Bunlar haqqında da növbəti slaydlarımızda məlumat veriləcək. Qeyri-metalları metallardan fərqləndirmə qaydalarını da sizin nəzərinizə çatdıracağıq. Burada mürəkkəb maddələrdə də bir bölgü mümkündür. Üzüv mürəkkəb maddələr və qeyri-üzüv mürəkkəb maddələr. Bir çox test tapşırıqlarının həlli zamanı sizdən üzüv maddələri seçməyinizi istəyir. Üzüv maddə seçərkən fikir verin ki, həmin maddənin içərisində əksərən karbon olur. Yəni, üzvi kimya əsasən karbon birləşmələrinin kimyasıdır. Düzdür, burada istisna hallarda qeyri-üzüv maddələrimizin də tərkibində karbona rast gəlmək mümkündür. Lakin üzüv maddələri ümumiləşdirən xüsusiyyət ondan ibarətdir ki, onların hər birinin içərisində karbon var. Və burada çətinlik olmayacaq, çünki üzüv maddələrin formulları onsuz da qeyri-üzüv maddələrdən çox fərqlənir. Yəni, üzünə baxan kimi, doğru dildə desək, siz onları fərqləndirə biləcəksiniz. Qeyri-üzüv maddələrin də öz təsnifatı var. Gördüyünüz kimi, oksidlər, əsaslar, turşular və duzlar deyə. Lakin bu təsnifat ideal deyil. Burada bizim bəzi maddələr bu təsnifatın içərisində daxil deyil. Ona görə də bunu sadəcə qeyri-üzüv birləşmələrin mühüm sinifləri deyə təsnif edə bilərsiniz. Deyərsiniz ki, qeyri-üzüv birləşmələr oksidlər sinifinə, əsaslar sinifinə, turşular və duzlar sinifinə ayrılır. Amma qeyd edim ki, bu tam təsnifat deyil. Çünki başqa qeyri-üzüv mürəkkəb maddələr var ki, onlar bu təsnifatda öz yerini ala bilmir. Yəni, bu sxem sadəcə bizim ümumi fikrimizi toplamaq üçündür. Yəni, sadələşdirmə məqsədi güdür. Qarışıqlara gəlincə isə qarışıqlar haqqında biz az sonra danışacağıq. Qarışıqlar homogen və heterogen olur. İstərsəniz, qarışıqlara keçmədən öncə bu maddə anlayışı ilə tanış olaq. Çünki maddələri saf və qarışığa bölərkən xassə anlayışı bizə lazım olur. Xassəni mən sadəlik üçün insanın xarakteri ilə və əlamətləri ilə müqayisə etmək istəyirəm. Deyirsiniz ki, hər hansı bir insanın əlamətləri var və bu əlamətlər xarici və daxili əlamətlər olaraq iki qrupa bölünür. Bunu biz maddənin xassələri ilə müqayisə etdiyimiz zaman qarşımıza fiziki və kimyəvi xassə anlayışları çıxır. Bir şəxsin kənardan baxarkən görünə bilən xüsusiyyətləri fiziki xassələri təmsil edir. Məsələn, boyunun uzunluğu, saçının rəngi və s. Yəni, siz kənardan baxdığınız zaman həmin insanda fərqləndirə biləcəyiniz xüsusiyyətləri biz də kimyada maddələrdə fərqləndiririk. Məsələn, aşağıda üç nümunə var. Görürsünüz, burada yod var bu hissədə və onun böyründə brom var və onun böyründə
xlor var. Və xarici əlamətlərinə görə, yəni rənginə, aqreqat halına görə biz bu üç bəsit maddəni bir-birindən fərqləndirə bilirik. Kimyəvi xassəyə gəldikcə isə kimyəvi xassə insanın xarakterinə bənzəyir. Yəni siz bir insanı uzaqdan gördüyünüz zaman onun halı, xassiyyəti haqqında heç bir fikir söyləyə bilmədiyiniz kimi, biz də əgər maddəni tanımırıqsa, onun kimyəvi xassələr haqqında heç nə deyə bilmirik. Məsələn, kimyəvi xassə deyəndə nəyi başa düşürük? Kimyəvi xassə dediyimiz zaman, misal deyirik ki, bu maddə bir başqa maddə ilə reaksiyaya girərmi? Bu maddə yanarmı? Bu maddə hansısa bir çevrilmə proseslərində iştirak eləyərmi? Bütün bunların hamısı maddənin kimyəvi xassələridir və bu insanın xarakterinə uyğundur. Yəni məsələn, siz bir insanı uzaqdan görərək deyə bilməzsiniz ki, məsələn, bunun xarakteri sərtdirmi yoxsa yumşaqdırmı? Siz onunla müəyyən qədər təmasda olmalısınız, müəyyən qədər bir ünsiyyətiniz olmalıdır həmin adamla ki, o nəticəyə gələ biləsiniz. Ümumiyyətlə biz kimyəvi reaksiyalardan danışarkən maddənin kimyəvi xassələri üzərindən mövzu qururuq, yəni o istiqamətdə danışırıq. Fiziki xassə isə dediyimiz zaman biz əsasən onların aqreqat halı və zahiri görünüşlərini başa düşürük. Növbəti slaydımızda fiziki xassə sayılmayan əlamətlərə baxırıq. Fiziki xassə sayılmayan əlamətlər nədir? Fiziki xassə sayılmayan əlamətlər onlardır ki, onlar müşahidəçi tərəfindən dəyişdirilə bilsin. Baxın, burada çox maraqlı bir məqam var. İstifadəçi, yəni müşahidəçi, daha doğrusu, əlamətlərin hamısını dəyişdirə bilmir. Məsələn, siz heç vaxt maddənin sıxlığını, ərimə temperaturunu, yaxud da qaynama temperaturunu, elektrik keçiricilik qabiliyyətini dəyişdirə bilmirsiniz. Bunlar maddənin xassəsi sayılır və siz ona müdaxilə edə bilmirsiniz. Lakin elə əlamətlər var ki, siz onları dəyişirsiniz. Məsələn, kütlənin dəyişmək mümkündür, həcmi dəyişmək mümkündür. Bunları siz başqa bir vahidlərlə əvəz edə bilirsiniz. Məsələn, tərəzin üzərinə 1 kg hər hansı bir maddədən qoymaq yerinə 500 qram qoya bilərsiniz. Və ya həcm olaraq 100 ml-lik bir kolbanı 200 ml-lik bir kolba ilə dəyişdirə bilərsiniz. Yəni, qısası deyək ki, təcrübəçinin tərəfindən dəyişdirilə bilən əlamətləri biz xassə hesab etmirik. Yəni, sizə soruşulduğu zaman ki, bunlar fiziki xassədirmi yoxsa deyilmi, özünüzə bir sual verin. Mən müşahidəçi kimi onu dəyişdirə bilərdim. Əgər dəyişdirə bilərsinizsə, deməli o xassə sayılmır. Xassə ümumiyyətlə dəyişməz olmalıdır. Yəni, hansısa bir temperaturda, hansısa bir sabit şəraitdə siz ona müdaxilə edə bilməməlisiniz. Növbəti slaydımız az öncə də qeyd etdiyimiz kimi qarışıqlar haqqındadır. Dedik ki, qarışıqlar iki yerə bölünür. Baxın, homogen qarışıqlar və heterogen qarışıqlar. Saf maddələrlə qarışıqları biz az öncə nəzərdən keçirdik və dedik ki, konfetləri misal göstərdik yadınızdadırsa. Dedik, eyni rəngdə olan konfetlər saf maddəni, müxtəlif rəngdə olan konfetlərin qarışığı isə bizə qarışıqları göstərir, qarışıqlara misaldır. Qarışıqları isə özlərini bölürük iki yerə. Homogen qarışıqlar, bir də heterogen qarışıqlar. Yaxşı, bəs homogen qarışıq və heterogen qarışıq nədir? Deyirik ki, əgər qarışığı təşkil edən hissəcikləri nə adi gözlə, nə də mikroskopla görmək mümkün deyilsə, bu olur homogen qarışıq. Homogen qarışığın bir digər adı da eyni cinsli qarışıqdır. Məsələn, biz burada şəkər və su qarışığını, spirt və su qarışığını buna misal göstərə bilərik. Yəni siz kənardan baxdığınız zaman deyə bilməzsiniz ki, bu suyun içərisinə şəkər qatılıb və ya bu suyun içərisində spirt var. Bunlar homogen qarışığa misallardır. Heterogen qarışıqda isə bunu etmək mümkündür. Siz qarışığa kənardan baxdığınız zaman görə bilirsiniz ki, onun içərisində hər hansı bir yad hissəcik var, yəni nəsə var. Bu şəkildə olan qarışıqlar isə olur heterogen qarışıqlar. Yəni ən sadə halda homogen və heterogen qarışığı belə fərqləndirmək olar. Bir daha genişləndirilmiş formada biz bunlara baxırıq və bunların ayrılma üsullarına baxmaq istəyərdik. Gördüyünüz kimi, mövzu homogen qarışıqların ayrılma üsullarıdır. Homogen qarışıqlar az öncə də dediyimiz kimi hissəcikləri adi gözlə, gözlə və adi mikroskopla görünməyən hissəcikləri görünməyən maddələrdir, maddələr qarışığıdır. Bu zaman biz istifadə edirik buxarlandırma, kristallaşdırma, distillə və xromatografiya üsullarından. Burada buxarlandırma, kristallaşdırma, distillə və xromatografiyanın bəzi detalları var, onları nəzərdən keçirəcək. Üsulların hər biri ilə tanış olaq və onların maddənin hansı xassəsinin müxtəlifliyinə əsaslandığını görək. Birinci başlayaq buxarlandırmadan. Buxarlanma bir, özünüz bilirsiniz ki, fiziki bir hadisədir. Yəni maddənin maya haldan
qaz halına keçməsinə buxarlanma deyilir. Buxarlanma müxtəlif maddələrdə müxtəlif temperaturlarda baş verir. Və deməli, mən temperaturu idarə edə bilirəmsə, mən bir maddənin buxarlanmasını, digər maddənin isə buxarlanmamasını təşkil edə bilərəm. Bu üsuldan onları bir-birindən ayırıramsa, buna buxarlanma deyilir. Baxın, burada fikir verin, biz duz və su qarışığını yuxarı küncdəki şəkildə buxarlandırma üsulu tətbiq edərək ayırmağa çalışırıq. Təbii ki, özünüz bilirsiniz ki, duz və suyun buxarlanma temperaturları arasında kəskin fərq var və mən qızdırdığım zaman ilk öncə su buxarlanır, ardınca isə burada buxarlanan, yəni daha doğrusu bizim misalda buxarlanmayacaq, yəni çöküntü halında qalacaq maddə duz olur. İkinci bir üsul kristallaşdırmadır. Kristallaşdırma nədir? Maddələrin həll olma qabiliyyəti temperaturdan asılıdır. Yəni, kristallaşdırma məhz bu xüsusiyyətə əsaslanır. Biz deyirik ki, hər hansı bir maddəni siz qızdırdığınız zaman onun həll ediciliyi artır. Məsələn, siz suyu qızdırırsınız, hər kəs bilir ki, şirin çayı isti içmək lazımdır. Niyə? Çünki isti halda şirin çay özündə daha çox şəkər ehtiva edə bilir, yəni saxlaya bilir. Və temperatur aşağı düşdüyü zaman nə baş verir? Həmin şəkərin artıq miqdarı məhluldan ayrılır. Yəni, bunu biz məhlullar bölməsində nəzərdən keçirəcəyik, həmin videoları izləyə bilərsiniz. Və məhluldan ayrılır. Və bu deməkdir ki, hansı maddə məhlulun içərisində çox idisə, yəni daha çox miqdarda mövcud idisə, o ilk öncə məhlulu tərk edir və saf halda kristallaşır və saf kristallar şəklində toplanır. Bu da bizim kristallaşdırma üsuludur. Aşağıda şəkil var. Bu iki dənə beaker, yəni kimyəvi stəkan olan şəkilə baxmağınızı istəyirəm. Bir də bizdə distilə üsulu var. Distilə üsulu isə qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Distilə müəyyən qədər buxarlandırmaya oxşuyur, lakin burada fərq var ki, buxarlandırmada biz maye və bərk maddədən ibarət qarışığı ayırırıq. Distilədə isə biz iki mayedən ibarət qarışığı ayırırıq. Ən yaxşı misal burada spirt və su qarışığı ola bilər. Spirt su qarışığını şəkildə gördüyünüz kimi yumru dibli kolbanın içərisinə tökürük, oraya əlavə edirik və sonra bunzen odluğunu kolbanın aşağı hissəsinə yerləşdiririk və kolba qızmağa başlayır. Temperaturu görmək üçün də yuxarı hissədən termometrlə təchiz edirik kolbanı və spirt və suyun qaynama temperaturları fərqlidir, bunu bilirsiniz. Temperatur spirtin qaynama temperaturuna çatdığı zaman biz odluğu idarə edib temperaturu sabit saxlamağa və artmasına imkan verməməyə çalışırıq. Bu zaman spirt buxarlanır, gördüyünüz kimi soyuducuya keçir və soyuducu soyuyur. Təkrar altda gördüyümüz Elemeyer kolbasına doldurulur. Yəni burada spirt sudan ayrılmış oldu. Bu üsulun adı distilədir və dediyimiz kimi qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Bir də bizim xromatografiya adında bir üsulumuz var. Xromatografiya üsulu burada yoxdur. Şəkil olaraq, lakin bunu biz təsəvvür edə bilərik. Hər birinizin yəqin ki, ələk qazlardan xəbəriniz var. Ələk qazlar zəhərli qazların insan orqanizmə daxil olmasına mani olan aparatlardır. Ələk qazların iş prinsipi sırf xromatografiya ayrılma üsuluna əsaslanır. Yəni, burada məsələ adsorpsiyadır. Deməli, adsorpsiya anlayışını belə başa düşmək olar ki, bərk maddənin bir başqa maddəni, yəni əsasən qazları öz səthində udmasına, yəni tutub saxlamasına adsorpsiya deyilir. Xromatografiya zamanı da biz hər hansı bir maddədən istifadə edirik ki, qarışıqdakı müəyyən bir maddəni tutsun, yəni özündə tutub saxlasın və onun keçməsinə imkan verməsin. Məsələn, ələk qazlarda bu necə baş verir? Siz ələk qaz istifadə edərək zəhərli qazlar olan mühitə daxil olduğunuz zaman ələk qazın içərisindən bizə tənəffüs üçün lazım olan oksigen və havanın tərkibi olan digər zərərsiz qazlar, məsələn, azot, karbon qazı, karbon monoksidi və s. keçir. Və bu arada karbon monoksid zərərsiz qaz deyil, onu qeyd edeyim. Keçir və bizə lazım olmayan, yəni saxlamasını istədiyimiz qazlar isə həmin o filtr tərəfindən tutulur və bir növ absorpsiya edilir. Burada qeyd edeyim ki, absorpsiya və adsorpsiya anlayışlarını qarışdırmaq lazım deyil. Absorpsiya dediyimiz zaman biz maddənin, qazın daha doğrusu maye tərəfindən udulmasını, yəni B ilə deyildiyi zaman maye tərəfindən tutulmasını, adsorpsiya dediyimiz zaman isə bərk maddə tərəfindən tutulmasını nəzərdə tuturuq.
Heterogen qarışıqlar və onların ayrılma üsullarına gəlirik. Heterogen qarışıqlar dediyimiz kimi hissəcikləri adi gözlə və ya mikroskopla görülə biləcək hissəciklər qarışıqlardır. Yəni siz bir heterogen qarışıqdan danışırsınızsa, bu zaman mən xarici əlamətlərinə görə onun qarışıq olduğunu deyə bilməliyəm. Yəni bu fikrə gələ bilməliyəm. Burada biz nə görürük? Durultma, süzmə, maqnitlə təsir etmə, flotasiya, bir də sublimasiya deyə üsullarımız var. Gəlin başlayaq durultma üsulundan. Durultma nədir? Durultma iki maye qarışığını, daha doğrusu bir-birində həll olmayan iki mayenin qarışığını ayırmaq üçün istifadə olunur. Burada əsas məsələ sıxlıqdır. Yəni maddələr sıxlıqlarının fərqinə görə bir-birindən ayrılırlar. Məsələn, burada gəlin birinci şəkil üzərində baxaq, bu ortadakı şəkilə. Baxmağınızı istəyirəm. Burada istifadə etdiyimiz qıfın adı ayırıcı qıfdır. Ayırıcı qıfın içərisində yağ və sudan ibarət bir qarışıq tökülüb. Yağ sıxlığı sudan az olduğu üçün qarışığın üst tərəfinə toplanır. Suyun isə sıxlığı daha çox olduğu üçün qarışığın aşağı hissəsində toplanılır. Və bu şəkildə biz aşağı hissədə, yəni kranı açdığımız zaman ilk öncə su bizim digər sınaq şüşəsinə keçir. Daha sonra isə biz yağın digər sınaq şüşəsinə keçməsini müşahidə edəcəyik. Bu şəkildə təşkil olunan bir üsul isə bizdə olur, deməli, durultma üsulu. Dediyimiz kimi, iki mayenin bir-birində həll olmayan, bir-birinə qarışmayan iki mayenin ayrılması üçün istifadə olunur və sıxlığın fərqi burada əsas amil kimi götürülür. Süzmə üsuluna baxaq. Süzmə üsulu bizim dədə-baba istifadə etdiyimiz bir üsuldur. Yəni, hal-hazırda evlərimizdə ən populyar üsul bəlkə də elə süzmədir. Kimya laboratoriyasında isə süzmə prosesi bir qədər sofistikə şəkildə tətbiq olunur. Yəni, sofistikə dediyimiz zaman daha diqqətli, daha ehtiyatlı tətbiq olunur metod olaraq. Burada biz gördüyümüz kimi bizim süzücü qıf var. Az öncə qıfımız ayırıcı qıf idi. Bu qıfın xüsusi bir adı var idi. Bu qıfın isə adı süzücü bir qıfdır. Süzücü qıf filtr kağızı ilə təchiz olunur. Filtr kağızına o məqsədlə biz qıfın içərisində yerləşdiririk ki, bizə lazım olan hissəcikləri tutsun, digər hissəcikləri isə özündən keçirsin. Burada filtr kağızının məsamərliyi vacibdir. Çünki ayrılma üsulunun mahiyyəti də ondan ibarətdir ki, hissəciyin ölçüsü vacibdir. Yəni, hissəciklərin ölçüsünə görə filtr kağızı onları tuta bilər və ya tutmaya bilər. Bu da süzmə üsulu adlandırılır. Digər üsulumuz maqnitlə təsir etmə üsuludur. Bildiyiniz kimi maddələrin maqnitə münasibəti, yəni maqnitləşmə qabiliyyəti fərqlidir. Elə maddələr var ki, onlar maqnit tərəfindən cəlb olunur. Elə maddələr var ki, onlar ümumiyyətlə maqnitə reaksiya vermirlər. Və mən bundan istifadə edib maddələri bir-birindən ayıra bilərəm. Xüsusilə də əgər onlar toz halındadırlarsa, bu üsul çox effektiv işləyir. Və burada gördüyünüz kimi, bu yuxarı hissədəki şəkildə kükürt və dəmir tozundan ibarət bir qarışıq var və bu qarışığı ayırmaq üçün maqnit tətbiq edirəm. Maqnit yaxınlaşdırıldığı zaman maqnitləşmə xüsusiyyətinə malik olan dəmir maqnitə cəlb olunur. Maqnitləşməyən kükürt isə qabda qalır və bu şəkildə ayırma üsuluna isə maqnitlə təsir etmə üsulu deyilir. Bu üsulun bir çatışmayan cəhəti var ki, bu şəkildə tətbiq olunduğu zaman sonra siz maqnitin metal tozundan təmizlənmək üçün bir xeyli vaxt sərf edə bilərsiniz. Ona görə də burada maqnit və toz arasına kağız mı və ya başqa bir material mı qoysanız daha yaxşı olar. Amma təbii ki, bu dəqiqə bizim üçün maraqlı olan bir məqam deyil. Bir də bizdə flotasiya var. Flotasiya bir ayrılma üsuludur, lakin çox diqqətdən kənarda qalan bir ayrılma üsuludur. Flotasiya nədir? Flotasiyanı başa düşmək üçün biz başa düşməliyik ki, mayelərin, yəni məhlulun sıxlığını həllicinin köməyi ilə dəyişdirmək olur. Məsələn, biz həllicinin tipini və həllicinin qatılığını, daha doğrusu miqdarını dəyişməklə məhlulun sıxlığına müdaxilə edə bilirik. Və bu zaman biz həmin sıxlığı dəyişdirilmiş məhlul içərisindən müəyyən bir başqa maddələr keçirdiyimiz zaman o maddələr müxtəlif sıxlığa malikdirlərsə, nə baş verir? Sıxlığı mənim hazırladığım məhlulun sıxlığından daha çox olan belə deyək də, qarışıqlar həmin məhlulun dibinə doğru çökür. Sıxlığı həmin məhlulun sıxlığından az olan maddələr isə üst hissədə qalır və axın prosesində
bu hissəni axaraq tərk edir. Bunu istifadə edirlər ən çox mineralogiyada, yəni xüsusi bir məhlul tipi hazırlanır, sıxlığı müəyyən bir qiymətə çatdırılır bu məhlul tipinin, sonra əllərinə keçən, yəni loru dildə desək daş, qaya, hər nə varsa, onu o məhlulun üzərindən keçirirlər. Bu zaman dediyim kimi sıxlığı həmin məhlulun sıxlığından çox olan bütün minerallar bu məhlulun dibinə çökür və digərləri isə üzdə qalır. Bu şəkildə ayrılma üsuluna da flotasiya adı verilir. Bir də bizdə sublimasiya var. Sublimasiya nədir? Sublimə etmək qabiliyyətinə görə maddələrin ayrılmasıdır. Sublimə etmək haqqında biz növbəti slaydlarda məlumat verəcəyik. Sublimə prosesi maddənin maya halına keçmədən birbaşa bərk haldan qaz halına keçməsidir. Buna sublimasiya deyilir. Və sublimasiya prosesinə məruz qala bilən bir maddə, əgər qarışığın içərisində varsa, siz onu çox rahatlıqla bərk haldan birbaşa qaz halına keçirib sistemdən ayıra bilərsiniz. Və slaydımıza bir bölmə daha yerləşdirmişik. Burada bəsit maddələrin yazılış formaları çox qarşılaşdığımız problemlərdən biridir. Baxın, burada biz bir atomlu bəsit maddələrdən, çox atomlu bəsit maddələrdən, metallardan və digər qeyri-metallardan danışmalıyıq. Çünki onların yazılış formuları bir-birindən fərqlidir. Məsələn, əgər siz bir atomlu bir bəsit maddə yazırsınızsa, bunlar qeyd eləyək ki, nəcib qazlardır, bir atomlu bəsit maddələr. Onlar niyə bir atomlu bəsit maddə adlandırılır? Çünki onlar qaz halında olduqları zaman belə tək bir atomdan ibarət ola bilirlər. Bunlar nəcib qazlardır dediyimiz kimi helium, neon, argon, kripton, ksenon və radon. Bunları biz yazdığımız zaman heç bir indeksdən istifadə etmirik. Bir də bizim çox atomlu bəsit maddələrimiz var. Çox atomlu bəsit maddələrimizdə isə biz indekslər istifadə edirik. Burada hidrogen göstərilməyib, düşməyib, onu da qeyd eləyək. Hidrogendir, oksigendir, azotdur, azondur, xlordur, flordur, brom, yod, fosfor, kükürt və karbonun flenen allotropiyası bu şəkildə indekslə yazılan bəsit maddələrdir. Metalların yazılış forması da maraqlıdır. Onlarda da heç zaman indeks istifadə etmirik. Yəni, bir metal yazılacaqsa, indeks qoymadan metalları göstərilir. Məsələn, litium, kalium, kalsium, natrium, magnezium, alüminium, mangan bu şəkildə. Digər qeyri-metalları niyə fərqləndirmişik? Çünki bunlar yuxarıdakı qeyri-metallardan fərqli olaraq indeksə yazılmırlar. Bu da onların kristal quruluşu ilə bağlıdır. Bunun haqqında növbəti dərslərdə məlumat verərik. Məsələn, siz karbon yazırsınızsa, əgər karbon flenen allotropiyası deyilsə, siz karbon 60 yazmırsınız. Sadəcə karbonu S ilə göstərirsiniz. Silisiumda da eyni şəkildə, burada da eyni şəkildə tək bir simvoldan istifadə edirsiniz. Bu şəkildə və bunları öyrənmək faydalıdır. Çünki əksər test tapşırıqlarında bunun haqqında sizə suallar verilir və kimyəvi reaksiyaları yazarkən də maddələri necə göstərmək problem olaraq qarşımıza çıxa bilir. Burada metallar və qeyri-metallardan danışmaq istəyirəm. Ümumiyyətlə, dövrü sistem cədvəlinə baxdığımız zaman biz metalları qeyri-metallardan çox rahat seçə bilirik. Bunun üçün bilməli olduğumuz çox sadə bir qayda var. Dövrü sistemdə əgər 110 element varsa, ki müasir dövrü sistem cədvəlində bunların sayı artıq 118-dir, bunların 88-ə yaxını metaldır, yəni metallar üstünlük təşkil edir. Qeyri-metallar isə çox az bir qismi təşkil edirlər. Qeyri-metallar dövrü sistem cədvəlində hardadırlar? Baxın, burada bor, flor, bir də astatdan ibarət bir üçbucaq düşünsək, bu üçbucağın içərisində qalan elementlərin hamısı qeyri-metallardır. Bir də bunların böyründə nəcib qazlarımız var. Helium, neon, argon, kripton, ksenon və radon. Bunlar da yenə də qeyri-metalları təşkil edirlər. Bu sarı hissənin hamısı qeyri-metallardır. Bir də biz burada kimi görürük? Hidrogeni və orada don't forget me deyir. Yəni, məni unutmayın. Çünki hidrogen də belə yol arasında qalmış bir kimyəvi elementdir. Onun həm biz metallı xassələrini görə bilirik, həm də qeyri-metallı xassələrini. Məsələn, biz ona bəsit halda baxdığımız zaman, qaz halında da onu çox rahatlıqla metallara aid edə bildiyimiz halda və onun qeyri-metal xüsusiyyətləri də var və son elmi araşdırmalarda biz artıq metalik hidrogen də almışıq. Ona görə siz hidrogeni həm burada görə bilərsiniz cədvəldə, həm də ki, bax, bu hissədə florun üzərində, neonun böyründə də görə bilərsiniz.
Və harda olmağından asılı olmayaraq biz hidrogeni əsasən hal-hazırda qeyri-metal kimi qəbul edib nəzərdən keçiririk. Ona görə də məni unutmayın deyir. Siz də hidrogeni unutmayın. Və metallara və qeyri-metallara məxsus bəzi xüsusiyyətlər var. Burada müəyyən qədər qeyd etmişəm. Siz onları nəzərdən keçirərək davam edək. Metallar və qeyri-metalları müqayisə edək ilk öncə. Metallar parlaqdırlar. Metalların parlaq olmağının səbəbi metal kristal qəfəsində olan sərbəst elektronlardır. Hansı ki, həmin sərbəst elektronların üzərinə düşən işıq şüasını əks etdirməsi metalların parıldamasına, yəni parlaq olmasına səbəb olur. Burada bir istisna var, təbii ki. Qeyri-metallardan bəzilərində də biz metal parıldısı müşahidə edə bilərik. Bu, məsələn, bor kristallarında, karbonun qrafit allotropiyasında, qrafit modifikasiyasında və həmçinin biz bunu görürük silisiumda. Bu qeyri-metallarda metallar kimi parıldayır. Həmçinin yod kristallarında. Bu nə ilə bağlıdır? Bu da onunla bağlıdır ki, onların kristal strukturunda yenə də sərbəst elektronlar var və ümumiyyətlə hansı maddənin strukturuna sərbəst elektron daxildirsə, biz onda bu parlamanı az da olsa müşahidə edəcəyik. Gəlin istərsəniz plastiklikdən danışaq. Plastiklik nədir? Siz metalı istədiyiniz kimi əyə bilirsiniz və həmin metal qırılmır. Yəni, əgər qırılsaydı, bu kövrəklik olardı. Bu, qeyri-metallara məxsus bir xüsusiyyətdir. Plastiklik isə odur ki, siz ona rahatlıqla hansısa bir formanı verə bilirsiniz. Düzdür, bəzi metallarda bu biraz çətin başa gəlir, onu qızdırmaq tələb olunur, amma əksər metallarda bunu çox rahatlıqla eləyə bilərsiniz. Elektrik və istilik keçiriciliyi də metala məxsus bir xüsusiyyətdir. Metalların elektrik və istilik keçiricilikləri çox yüksək olur. Bu da parlaqlıqla analoji olaraq, maddənin kristal qəfəsində artıq elektronların, yəni nisbi sərbəst elektronların olması ilə izah olunur. Burada nisbi sərbəst elektron sözünə fikir verin, çünki o elektronlar tam sərbəst deyillər. Yəni, öz atomları ilə və ətrafındakı ionlarla müəyyən əlaqələri var və nisbi sərbəstlər, yəni tam sərbəst deyillər. Və reduksiya edicilikdən danışmaq istəyərdim. Reduksiya edicilik nədir? Metalları qeyri-metallardan fərqləndirən əsas xüsusiyyət məncə reduksiya edicilikdir. Çünki qeyri-metallar gördüyünüz kimi oksidləşdiricidirlər. Reduksiya edici odur ki, bir atom başqa atoma əgər elektron verirsə, bu olur reduksiya edici. Bir atom başqa atomun elektronunu qəbul edirsə, bu zaman atom olur oksidləşdirici. Atom quruluşlarını biz atomun quruluşu və dövri sistem bölməsində nəzərdən keçirəcəyik və orada aydınlaşdıracaq ki, niyə metallar əsasən reduksiya edici olub elektron verirlər, qeyri-metallar isə əsasən oksidləşdirici olub həmin elektronları qəbul edirlər. Bu şəkildə davam edək növbəti slaydımızla. Kimyəvi element və bəsit maddə anlayışlarını fərqləndirmək lazımdır. Kimyəvi element nədir? Dövri sistem cədvəlinin hər bir xanasında gördüyünüz kimyəvi elementlərdir. Bunun haqqında biz növbəti slaydlarda yenə detallı məlumat verəcəyik. Ona görə də maraqlısı budur ki, bu kimya kursumuzu dərk etmək üçün gərək bütün videolar izlənilsin. Çünki bütün videolar izlənilmədiyi zaman bu şəkildə arada sual işarələri qala bilir. Davam edək. Elementlər dedik ki, kimyəvi elementlər müxtəlif bəsit maddələr şəklində mövcud ola bilirlər. Məsələn, biz oksigen elementindən danışırıq. Oksigen 8-16 dediyimiz oksigen 16-cı xanada sorry 8-ci xanada yerləşir dövr sistem cədvəlində və biz onu bəsit halda 2 formada nəzərdən keçirə bilərik. Oksigen və azon formasında. Məsələn, karbonun almaz, qrafit, karbin və fluorin olaraq 4 müxtəlif formada bəsit maddəsi mövcuddur. Fosforun ağ, qırmızı, qara fosforları, kükürdün kristalik və plastik kükürdü, silisiumda kristal və amorf silisium əmələ gələ bilir. Və təcrübəlidir ki, bəsit maddələrimizin sayı həmişə kimyəvi elementlərdən çox olur. Özünüz də gördüyünüz kimi, əgər bəzi kimyəvi elementlərin bir neçə bəsit maddəsi varsa, bu paradoks aydın olur. Yəni, niyə bəsit maddələr daha çoxdur? Çünki bir kimyəvi elementin bir neçə bəsit maddəsi var və bu da sayın artmasına səbəb olur. Yaxşı, bəs bunun səbəbi nədir? Yəni, necə ola bilir ki,
Eyni bir kimyəvi elementə müxtəlif bəst maddələr halında rast gələ bilirik. Bunu aydınlaşdırmaq üçün biz ilk öncə allotropiya hadisəsini başa düşməliyik. Allotropiya nədir? Allotropiyanın maraqlı bir tərifi var. Deyirik ki, eyni bir kimyəvi elementin müxtəlif bəsit maddələr əmələ gətirməsinə allotropiya, əmələ gələn bəsit maddələr isə allotropik modifikasiyalar deyilir. Yaxşı, burada qaranlıq olan məqamlar var. Məsələn, kimyəvi element biz az öncə aydınlaşdırdıq. Dedik ki, təbii ki, onun haqqında detallı məlumat veriləcək, lakin kimyəvi element dövrü sistemdə tutulan bir xanadır. Yəni, bu şəkildə başa düşürük onu. Və burada fikir verin, deyir ki, müxtəlif bəsit maddələr əmələ gətirməsinə. Bəsit maddə nədir? Biz dedik ki, bəsit maddələr o idi ki, onlar eyni bir atomlardan əmələ gəlirdilər. Öncəki slaytlarda qeyd etdik. Dedik, məsələn, oksigen bəsit maddədir, çünki oksigen yalnız oksigen atomlarından əmələ gəlib, amma su bir mürəkkəb maddə idi, çünki suyun tərkibində həm oksigen, həm də hidrogen atomları mövcud idi. Burada da deyir ki, eyni bir kimyəvi element müxtəlif bəsit maddələr əmələ gətirir. Bu necə olur? Birinci şəkildə fikir verirsinizsə, göy kürələr oksigen atomlarını təmsil edir. Oksigen atomlarının ikisi birləşdiyi zaman oksigen molekulunu, yəni diatomik oksigen dediyimiz, bizim bildiyimiz oksigeni, üçü birləşdiyi zaman isə azonu əmələ gətirə bilir. Bu, allotropiyanın əmələ gəlməsinin birinci səbəbidir. Lakin allotropiyanın ikinci bir əmələ gəlmə səbəbi də mövcuddur. Bu zaman isə maddənin kristal strukturundakı fərqlər allotropiyanı yaradır. Bunu biz müşahidə edirik fosforlarda, qrafitdə, kükürdün allotropiyalar, qrafit deyəndə, yəni karbonun allotropiyalarında, kükürdün allotropiyalarında, silisiumda. Bu necə baş verir? Baxın, digər şəkildə isə bizim mavi kürələrimiz təmsil edir karbon atomlarını. Karbon atomları qrafit modifikasiyasında bir ayrı formada düzülür. Almaz modifikasiyasında tamam ayrı formada ortadakı şəkilə baxırıq və fluorin modifikasiyasında isə tamam ayrı bir formada düzülür. Yəni, burada bu üç şəkildən görürük ki, eyni bir kimyəvi element olan karbon üç fərqli allotropiya əmələ gətirib və bu şəkildə də görürük ki, eyni bir kimyəvi element olan oksigen yenə də iki müxtəlif allotropiya əmələ gətirib. Və deməli, allotropiya eyni atomun müxtəlif formalarda birləşməsi və ya düzülməsi nəticəsində əmələ gəlir. Və buna görə də allotropiya iki səbəbdən əmələ gəlir deyirik. Deyirik ki, birincidə molekulda atomların sayının fərqli olması allotropiya yaradır. İkinci izahda isə deyirik ki, maddənin kristal qəfəsindəki, yəni kristal strukturundakı fərqliliklər allotropiyanı yaradır. Və allotropiyalar elementin müxtəlif allotropiyaları xassələrinə görə bir-birindən çox fərqlənir. Məsələn, oksigenin kimyəvi aktivliyi azonun kimyəvi aktivliyindən daha azdır. Və ya bərkliyi müqayisə eləyək, almazın bərkliyi, almaz Mohs şkalasında bərkliyi 12-yə bərabər olan hal-hazırda belə deyək də ən bərk maddə hesab olunur. Və bu, almazın kristal strukturu ilə bağlıdır. Qrafitə isə fikir verin, karandaşlarımızın ucu qrafitdən ibarətdir və siz onu kağıza sürtdüyünüz zaman kağızda iz qoyur. Yəni, görün, kristal qəfəsin quruluşundakı fərqlilik möhkəmlikdə necə böyük bir fərqlərə səbəb ola bilirmiş. Aqregat hal dəyişmələrinə nəzər salmağın vaxtıdır. Aqregat hal dəyişmələri dedikdə biz nəyi nəzərdə tuturuq? Biz kimyada maddənin 3 aqregat halından danışırıq. Qaz halı, maye halı, bir də ki, bərk halından. Qaz halında olan bir maddə molekulları bir-birindən aralı yerləşir. Yəni, molekullar arasındakı boşluq çoxdur, yəni yetərincə çoxdur. Maye halında olan bir maddədə isə bu boşluq azalır. Demək olar ki, molekullar bir-birlərinə toxunmaq üzrədirlər və bəzən biz onlar arasında çarpışmanın şahidi ola bilirik. Bərk maddədə isə kristal qəfəsdə molekullar demək olar ki, bir-birinin yanında kiçik şəkildə, qablaşmış formada yerləşirlər. Və bu temperatura görə dəyişir. Temperatur artdıqca bərk maddə, fikir verirsinizsə, ilk öncə maye hala keçir, hissəciklərin hərəkət sürəti artdığı üçün. Sonra isə maye haldan o yavaş-yavaş qaz halına keçir. Və bu keçidlərin hər birinin özünün adı var. Test tapşırıqlarının həlli zamanı qarşınıza çıxan potensial suallardan biridir. Gəlin, istəyirsiniz elə aşağıdan, yəni bərk maddədən başlayaq.
Bərk maddədən keçək maya hala. Bərk maddənin maya hala keçməsinə ərimə deyilir. Burada melting var. Ərimə prosesini təmsil edir. Ərimə prosesi. Bunun tərsi isə, yəni mayenin bərkə keçməsi isə donmadır. Burada freezing yazılıb. Bu da donmanı təmsil edir. Və biz mayedəyik artıq. Mayedən qaz halına keçməyə buxarlanma deyilir. Evaporation buxarlanma prosesidir. Və qazın geriyə, yəni mayeyə keçməsində isə condensation, yəni kondensləşmə deyilir. Bir də burada maraqlı olan qazın birbaşa bərk hala keçməsi və ya bərk maddənin birbaşa qaz halına keçə bilməsidir. Bu, xüsusi bir haldır və buna biz adlandırırıq sublimasiya. Məsələn, əgər bərk halda olan bir maddə qaz halında olan bir maddəyə keçə bilirsə, bu adlandırılır sublimasiya və qaz halında olan bir maddənin geriyə, yəni bərk halda olan bir maddəyə çevrilməsi isə adlandırılır de sublimasiya. Bu keçidlərin adlarını da qeyd edib öyrənməyiniz məqsədə uyğundur. Biz indi gəldik bəsit maddələrin aqreqat halına. Mən sizin üçün belə bir proqram tapmışdım. Bu cür proqramlar ümumiyyətlə çoxdur. Əgər arzu etsəniz, bunlar haqqında bir video çarx hazırlayarıq. Çox maraqlı bir proqramdır. Deməli, biz bu proqramda temperatur şkalasını mən hal-hazırda 298 Kelvin olaraq yerləşdirmişəm. Bu şkalanı artırdığım zaman maddələr bir-bir aqreqat hallarını dəyişirlər. Bu necə baş verir? Baxın, göy xanalarda olan elementlər hal-hazırda 298 Kelvin temperaturda, bu təxminən Celsius şkalası ilə otaq temperaturuna uyğun gəlir. Bu temperaturda bu göy xanada olan elementlərin hamısı bərk haldadırlar. Fikir verirsinizmi? Cədvəlin əksər hissəsi bərkdir. Və maya halda olanlar isə, baxın, iki bəsit maddəmiz otaq temperaturunda maya idi. Bunlar civədir, burada görürsünüz, və bromdur. Qaz halında olanlar isə burada birinci qrupda hidrogendir. Burada isə nəcib qazlarımız hamısı, helium, neon, argon, kripton, ksenon və radon, bunlar hamısı qaz halındadır. Burada halogenlərdən flor və xlor qaz halındadır. Sonra halkogenlərdən oksigen qaz halında qalır və azot yarım qrup elementlərindən isə bircə azot otaq temperaturunda qaz halında olur. Yəni bu maddənin aqreqat halını başa düşmək üçün çox gözəl bir yanaşmadır və öyrənməyiniz məsləhət görünür. İndi isə biz atom və molekul anlayışlarını fərqləndirək. Çünki az öncəki slaydların hər birində biz atomdan, molekuldan və cisimdən, maddədən danışırdıq. İndi isə bunları ümumiləşdirmək lazımdır. Baxın, biz maddəyə baxdığımız zaman cisim görürük. Məsələn, buz kristalına baxdığımız zaman bu bir cisimdir. Buz kristalı nədən təşkil olunub? Sudan. Su bir maddədir. Yəni, fikir verin, burada yuxarıda yazılan söz maraqlıdır. Matter deyirlər. Yəni, ingilis dilində matter, yəni maddə adlandırılır. Biz isə bunu öz dilimizdə material sözü ilə müqayisə edə bilərik. Baxın, fikir verin, hər bir cismin özünün bir materialı var. Yəni, həmin cismin nədən təşkil olunubsa, onun materialıdır. Maddə isə, yəni bizim bu su dediyimiz maddə isə su molekullarından ibarətdir. Fikir verirsinizmi? Su molekulu suyu əmələ gətirir. Su molekulunun özü isə atomlardan ibarətdir. Və burada atomlar iki növdədir. Ona görə bu mürəkkəb maddə adlandırılır. Burada həm oksigen atomlarını görə bilirsiniz, qırmızı kürələri, hidrogen atomlarını görə bilirsiniz, qırmızı kürələri və oksigen atomunu görə bilirsiniz, bu da mavi kürədir. Atomların özləri isə fərdi hissəciklərdir. Biz atomun quruluşunu keçəndə onlardan danışacaq. Atomun tərkibində indidən qeyd eləyək ki, nüvə var və elektron buludu var. Nüvənin içərisində yerləşir neytronlar və protonlar. Elektronlar isə yerləşir elektron buludunda. Və təbii ki, orada artıq kimya öz işini burada yekunlaşdırır. Bax, bu hissədə, yəni atom daxilində kimi öz işini bitirir və sonrası fizikanın işidir və burada işin sonu gedir sicim teoriyasına qədər çıxır. Sicim teoriyası çox maraqlıdır, yəni istəsəniz sicim teoriyası haqqında bir araşdırma eləyin və sicim teoriyası təbii ki bir nəzəriyyədir, hələ teoriyadır, yəni üzərində iş gedir, amma maraqlanmağınız məsləhətdir dünya görüşünüzün artması baxımından. Dərsdən kənara çıxmadan biz nisbi atom kütləsini nəzərdən keçirək. Düzdür, bunun haqqında bizim bir video çarxımız olacaq. Lakin biz dövri sistem cədvəlində baxdığımız zaman elementin nisbi atom kütləsini seçə bilməliyik.
Baxın, burada hər bir xanada kimyəvi elementin işarəsi əks olunur. İşarənin altında adı yazılır. Bizim öz cədvəllərimizdə Azərbaycan dilində yazılır. Məsələn, qızıl. Və başqa datalarda verilə bilir məlumatlar. Cədvəlin içərisində əgər yer varsa, bizə vacib olan iki məlumat var burada onların içində. Bir sıra nömrəsidir. Yuxarı küncdə adətən yazılır bu. Digəri isə nisbi atom kütləsidir. Yaxşı, bəs ikisi də rəqəmdir. Yəni, bunları necə fərqləndirmək olar bir-birindən? Sonra ikisi də ədəddir daha doğrusu. Bunları bir-birindən necə fərqləndirmək olar? Mənim məsləhətim odur ki, birinci tam və kəsr olmasına fikir verin. Düzdür, cədvəlin aşağı hissəsində bu paradoksa çevrilir. Çünki aşağı hissədə stabil izotopların kütləsi verildiyi üçün siz orada da tam ədədlər görə biləcəksiniz kütlə üçün. Və qeyd eləməli olduğum bir şey də var ki, hər zaman kütlə sıra nömrəsindən böyük gəlir. Niyə? Çünki sıra nömrəsi proton sayını təmsil edir. Kütlə isə proton və neytronun cəmini təmsil edir. Və təbii ki, kütlə hər zaman sıra nömrəsindən böyük gəlməlidir. Yəni, qısası, cədvəldə hər bir xananın içərisindəki kiçik rəqəmlər, nisbətən, yəni digərindən kiçik olan rəqəmlər bizə sıra nömrəsini təmsil edir və o protonların sayını ifadə edir. Nisbətən böyük rəqəmlər isə həm də kəsr halında olurlar. Onlar isə bizə təmsil edirlər. Nəyi təmsil edirlər? Kimyəvi elementin nisbi atom kütləsini. Növbəti slaydımız isə təşəkkürlər slaydıdır. Çox sağ olun ki, bizə qoşuldunuz və bu video çarxımızı izlədiniz. Ümid edirəm ki, faydalı bir dərs olmuşdur. Sosial media hesablarımız üzərindən bizi izləyə bilərsiniz və praktik məşqələrimiz də dediyimiz kimi davam edir. Həmin məşqələ qruplarına qoşulub öyrəndiyimiz nəzəri materialları belə deyək də praktik olaraq zənginləşdirə bilərsiniz. Bu qədər. Bu mövzu ilə bağlı tapşırıqlarımız da var. Həmin tapşırıqları da sizin diqqətinizə ayrıca çatdıracağam. Çox sağ olun, təşəkkürlər.